Sözün tərkibi, söz yaradıcılığı, morfemika. Morfemika sözlərin tərkibindən, onların quruluşundan bəhs edən bölmədir. Sözlərin quruluşu dedikdə sözlər quruluşca sadə, düzəltmə və mürəkkəb olur. Sözlərin tərkibi dedikdə isə kök və şəkilçi nəzərdə tutulur. Kök sözün ayrılıqda işlənə bilən, leksik məna verən hissəsidir. Şəkilçisinsə ayrılıqda işlənməyən leksik məna verməyən hissədir. Ümumilikdə şəkilçilərin leksik mənası olmur. Şəkilçilər sözlərə bitişik yazılır. Və şəkilçilər də omonimlik, sinonimlik və antonimlik təşkil edə bilər. Məsələn, antonimliyin nümunə götürsək, duzlu və duzsuz sözlərini e, bunlara misal gətirə bilərik. Elə olub, bir də səs şəkilçiləri, antonim şəkilçilər hesab olunur. Və sözün heccələrə ayrılması ilə Çöch şəkilçiyi ayrılması eyni anlayış deyil. Belə ki, ən asan bir söz götürsək, yəni danışçı sözünü götürsək, danışçı sözünün hecalara ayrılması də-niz-ci. Yəni 3 hecəsi var və hecalara ayrılması bu şəkildədir. Amma çöch şəkilçiyinin ayrılması isə danış sözünün kökü, ç içisə leksik şəkilçidir də e, leksik şəkilçi demişkən ümumilikdə şəkilçilər mənasına görə iki qrupa bölünür. Leksik şəkilçilər, qrammatik şəkilçilər. Leksik şəkilçilər söz düzəldicidir və qrammatik şəkilçilər isə söz dəyiştirici şəkilçilər hesab olunur. Belə ki leksik şəkilçilər hər hansı bir e, ümumilikdə, yəni leksik şəkilçilər kökə artırılır. Yəni qrammatik şəkilçi leksik şəkilçidən sonra artırılır və leksik şəkilçi yeni bir söz yaradır. Məsələn, elə dənizçi sözünü götürsək, artıq dənizdən bir insan yaradır. Yəni dənizçi, artıq dənizçi bir insandır. Və ya xod gözlük sözünü götürsək, göz ismindən gözlük əmələ gəldi. Yəni bir əşya əmələ gəldi. Və e, yəni bunun kimi sözlərdir ki, e, bu kimi sözlərdə leksik şəkilçilə artırlanda yenədə həmin e, sözlər həmin şəkilçilər e, yeni bir sözlərə məcətir. Məsələn elə evdəki sözünü götürsək, ev ismindən evdəki sifəti yarandı. Yəni yeni bir nitq hissəsi yarandı. Və qrammatik şəkilçilər dedikdə isə qrammatik şəkilçilər söz dəyiştirici şəkilçilər olur. Yəni sadəcə sözün formasını dəyişir. Məsələn kitab, kitablar. Kitab bir dənə idisə, sözün forması dəyişərək, yəni cəm formasına keçərək artıq topluluq bildirdi. Yəni kitablar artıq burada topluluq bildirdi və bayaq da qeyd etmədim. Bəzi leksik şəkilçilərimiz var ki, qrammatik şəkilçilərdən sonra artırıla bilər. Məsələn, deyirik ki, babam gəl. Burada babam gəl və ya xalam gəl. Burada artıq mənsubiyyət şəkilçisindən sonra gəl leksik şəkilçi artırılıbdı. Yəni bu da iqtisadiyinin pozulması deməkdir. Eləcə də gəl şəkilçisi və ya xala şəkilçisi k sız şəkilçiləri qrammatik şəkilçidən sonra artırıla bilər. Yəni bizdə qrammatik şəkilçilərə gəldikdə ismayt feilayt bir çox qrammatik şəkilçilər var. Məsələn, ismayt qrammatik şəkilçilər cəm, hal, mənsubiyyət, xəbərliyi şəxs şəkilçiləridir. Məsələn, cəm şəkilçisi, məsələn, deyə bilərik ki, ana, analar. Burada artıqlar lər cəm şəkilçisidir. Və ya mənsubiyyət anam, mənim anam. E, məsələn, hal şəkilçiləri Ə, məsələn deyə bilər ana, ananın, anaya, ananı, anada, anadan. Və ya xot şaxs xəbərli şəkilçisi anadır. Yəni bu kimi şəkilçilər var ki, bunlar ismait, yəni qrammatik şəkilçilərdir. Və dir, dir şəkilçisi həm xəbərli şəkilçisi, həm də leksik şəkilçi kimi işlənə bilər. İndi gəlin görək, bu nə zaman leksik, nə zaman qrammatik şəkilçisidir. Yəni bu məqamlara diqqət vermək lazımdır. Əgər dır-dir şəkilçisindən sonra maq-maq şəkilçisi artıra bilərsə, dır-dir leksik şəkilçidir. Məsələn, bir deyə bilərik oxdur, bir də deyirik ki, başqa bir uşaqdır. Gəlin indi bu iki sözdə dır-dir şəkilçilərini fərqləndirək oxutdur sözündən sonra məqam qartıra bilirəmsə, yəni oxutdurmaq deyə bildiyim üçün məqamq burada leksik şəkilçidir. Amma uşaqlatmaq deyə bilmədiyim üçün dırdir burada qrammatik şəkilçidir. Deməli bu məqamda yadda saxlamaq lazımdır ki, dırdırdan sonra nə vaxt ki məqamq artıra bilirisə, leksik şəkilçidir, artıra bilmirsə, qrammatik şəkilçidir. Daha sonra feillərə aid qrammatik şəkilçilərdən danışsaq, feillərə aid də bir çox qrammatik şəkilçilər var. Bir də bayaq isimdə qeyd etmədim. İsimlərə bu hal şəkilçisi və yaxud isəm şəkilçisi müəyyən ardıcıllıqla artırılır. Deməli, cəm şəkilçisi, mənsubiyyət şəkilçisi, hal şəkilçisi və xəbərliş şəkilçisi ardıcıllıq bu şəkildə olur. Və bu cümlə ilə də bunu yadda saxlamaq olar. Məsələn, cəmaat mənim halımdan xabersizdir. Bu cümlə ilə də cəmaət sözündəki c cəm, mənim sözündəki m-mənsubiyyət, halımdan sözündəki hal, elə hal deməkdir və xəbərsizdirdəki x da xəbərin şəxs şəxitsidir. Yəni bu cümlə ilə ardıcıllığı yadda saxlamaq mümkündür. Deməli, fellərə aid qrammatik şəkilçilərdən danışsaq, fellərə aid bir çox qrammatik şəkilçilər var. Məsələn, inkarlıq şəkilçisi, feilin şəkillərinə şəkilçiləri, zaman şəkilçiləri, eləcə də feilin təsriflənməyən formalarının şəkilçiləri. Bunların hamısı qrammatik şəkilçilərdir. Məsələn, nümunə götürə bilərik inkar şəkilçisi -ma, məsələn, gəlmə, getmə, oxuma, yazma və yaxud da ki Fəelin şəkillərinin şəkilçisi, arzu şəkilincə a, ə, lazım şəkilincə ası, şərt şəkilincə səsəm, e, vacib şəkilincə məluməli, şərt şəkilincə səsə. Yəni bunların hamısı qrammatik şəkilçilərdir. Və ya xot fəelin təsriflənməyən formalarının şəkilçisi. Məsərlərininki maqmək, fel sifətininki məsələn deyə bilərik, açaq, məli, ası və ya d+mənsubiyyət və ya felə bağlama şəkilçilərinə araq, arkan, madan Yəni bu bütün şəkildə, nümunə göstərmək olar ki, bunlar qrammatik şəkilçilərdir. Daha sonra fel sifət şəkilçilərində dedik, feili bağlama şəkilsə, yəni bunların hamısı qrammatik şəkilçilərdir. Zaman şəkilçiləri eyni zamanda məsəl üçün yazır, oxuyur, buradakı örür şəkilçisi, dildi, məsələn, indiki zaman şəkilçisi, keçmiş zaman şəkilçisi, gələcək zaman şəkilçiləri, bunların hamısı qrammatik şəkilçilərdir. Həmin zamanda şəkilçilərin növləri dedikdə ümumilikdə şəkilçilər yəni mənasına görə, yazılışına görə və yaxud məhsuldarlığına görə, mənşəyinə görə, qoşulma yerinə görə qruplara bölünür. İndi bayaq mənasına görə izah etdiksə, indi də yazılışına görə şəkilçiləri izah edə bilərik. Belə ki, yazılışına görə şəkilçilər üç qrupa bölünür. Bircür yazılanlar, ikicür yazılanlar və dördcür yazılanlar. Bircür yazılan şəkilçilər kimi məsələn çar, ki şəkilçiləri, məsələn zəhmətçi və ya fəfaçək. Məsələn, hava dar. Bu kimi şəkilçilər misal göstərmək olar ki, bunlar bircür yazılan şəkilçilərdir. İcür yazılan şəkilçilərin tərkibində a əsahidləri, açıq saitlər iştirak edir. Məsələn, deyirəm ki, anaya. Burada a ə artıq icür yazılan şəkilçidir. Dördcür yazılan şəkilçilərin tərkibində isə qapalı saitlər, yəni ı, I, i, u üs saitləri iştirak edir. Məsələn, dörd cür yazılan deyə bilər kitabı. Burada artıq i şəkilçisi dörd cür yazılan şəkilçidir. Və ümumilikdə qrammatik şəkilçilər millî şəkilçilərdir. Yəni, ə, yəni millî şəkilçilər dedimsə, deməli, şəkilçilər mənşəyinə görə də qruplara bölünür. Millî şəkilçilər, alınma şəkilçilər. Bütün qrammatik şəkilçilər millî şəkilçilərdir. Və leksik şəkilçilərin əksəriyyəti E, yəni e, alınma şəkilçilərdir. Belə ki istisnalarımız var. Məsələn, daş, gil, sov, laqşın. Bunlar minlə şəkilçilərimizdir. Və daha sonra qoşulma yerinə girəndə şəkilçilər e, iki qrupa bölünür. Bir söz arxası şəkilçilər, bir söz ön şəkilçilər. Yəni ən çoxrən, e, yəni əsasən e, sözə şəkilçi, yəni sözdən kökdən sonra artırılır. Məsələn, deyə bilərsiniz ki, zəhmətçi sözündə ç şəkilçisi kökdən sonra artırılıbdı. Amma sözün şəkilçilərimiz var ki, bunlar kökdən əvvəl artırılır. Məsələn, nadinc. Burada dinc sözündən əvvəl şəkilç artırılıbdı. Deməli bu şəkilçilər də sözün şəkilçisi hesab olunur və sözün şəkilçilər sifət düzəldir. Və bunu da yadda saxlamaq lazımdır ki, mədaxil və məxariç sözləri sözünlü şəkilçili, yəni sözünün şəkilçisi artırılmır. Sözünün şəkilçisi artırılmır. Mədaxil və məxariç sözləri feksiyə uğrayan isimlərdir. Yəni bunu da yadda saxlamaq lazımdır.